sülh sazişi layihəsi ilə bağlı mən onu deyə bilərəm ki, sazişin mətni ilə bağlı biz deyə bilərik ki, artıq danışıqlar prosesi yekunlaşıb. Yəni biz bir neçə dəfə məlumat vermişdik ki, son 2 açıq maddə qalmışdıq və bu yaxın günlərdə Ermənistan tərəfi həmin o 2 açıq maddə üzrə Azərbaycan tərəfinin təkliflərini qəbul etdiyini bizə əlaqə kanalları vasitəsilə çatdırıb. Ona görə mətn üzrə işlərin yekunlaşdırılmasını biz qeyd edə bilərik və növbəti addım olaraq təbii ki, Azərbaycan tərəfinin gözləntisi ondan ibarətdir ki, Ermənistan konstitusiyasında və digər normativ hüquqi aktlarda Azərbaycan ərazi bütövlüyünə və suverenliyinə dair qalan iddiaların konstitusiya dəyişikliklər edilməsi yolu ilə aradan qaldırılması baş tutmalıdır. Təbii ki, bu sazişin imzalanması üçün labüd ilkin şərtdir.